Azad Azərbaycan televiziyasında yayımlanan Bizimlə Sən layihəsindən, xüsusən də aparıcı Zahir Baxşəliyevdən şikayət var. Şikayətçi Rəmziyə Cəfərova şok iddia irəli sürüb. Belə ki, hərbiçi xanım olan Rəmziyə xanım 4 övladı olduğunu, onlardan ikisinin ürək qüsurlu olduğunu bildirib. Çarəsiz qalan ana uşaqlarını müalicə etdirmək üçün Zahir'a müraciət edib. Müalicəyə isə 75 min manat vəsait lazım olub. Lakin qadının dediyinə görə Zahir Rəmziyə xanıma efirdə 150 min manat lazım olduğunu deməyi tapşırıb. Mən razı olmadım, amma Zahir bizi efirə buraxdı. Bir neçə ailə üçün karta pul yığıldı. Ümumilikdə 180 min manat yığılmışdı. Amma bizə yenə də köməkli edilmədi. Zahirdan ona görə incidim ki, bir hərbiçi ailəsinə hörmət qoymadı. Çünki mənim yoldaşım 17 ildir vətən keşiyində durur. Özümüz də kirayədə qalırıq. Vəziyyətimiz pisdir deyə Rəmziyə Cəfərova Xural TV-yə müsahibə verib.